بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، الصلاة والسلام على رسول الله وعلى آله وأصحابه أجمعين. رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقه قولي. اللهم علمنا ما ينفعنا وانفعنا ما علمتنا وزدنا علما. أما بعد، Abdullah Aziz ve değerli kardeşler, her birinize bize Allah'ın selamıyla selamla ayıram. Esselamu aleyküm ve rahmetullah. Aleyküm. Demeli bu günleri kısa surelerden olan İnfitar suresi barisinde danışacağız. İnfitar suresinde bize Allah Subhanahu ve Teala birinci ayda buyurur ki İzâ semâun fetarat. Allah buyurur ki demeli göy parçalanacağı vaxt. Deməli, bunlar hamısı artıq qiyamət günü olacaq və göy yarılacaq. Nəzə Allah başqa ayda buyurur ki, İzə səmə müşəqqat, göy yarılacağı vaxt. İkinci ayda isə buyurur ki, Allah Subhanahu wa Taala və İzəl kəvəkəbun təfərat və həmsində ulduzlar səpələnəcəyi vaxt. Deməli, o gün artıq qiyamət günü böyük küçük kiçik, böyük, bütün ulduzlar hamısı səpələnəcək, hamısı bir yerə töküləcək, başqa-başqa yerlərə, çünki artıq o gün bu aləm, bu dünyanın sonu olacaq. Və idəl bəhərə fucirat və həmsində dənizlər daşıb bir-birinə qarışacağı vaxt. Və idəl quburu buəthirat, Allah buyurur ki, həmsində qəbirlər çevriləcəyi zaman. Deməli, qəbirlərin çevrilməsi də bilirsiniz ki, yəni artıq qəbirlərdə olanlar, hər kəs artıq qalxacaqlar Allahın əmri ilə və onlar hamısı Allaha tərəf bir yerə getməz cəm olacaqlar. Deməli, Allah Subhanahu wa Taala bu 4 ayənin bizlərə çatdırır, 4 ayə barəsində danışır və 4 ayədən sonra 5-ci ayədə artıq buyurur ki, Əlimət nəfsum mə qəddəmət və əxxarat. Və hər kəs əvvəlcədən özü üçün nəyi tədarik edib və nəyi sonraya saxladığını artıq onda biləcək. Yəni, bunlar baş verəndən sonra, artıq qiyamət olandan sonra hər kəs görəcək ki, o gün üçün nəyi təqdim edib və yaxud da o gün üçün hansı əməlləri işləməyib sonraya saxlayıb. Deməli, o əməllərini necə gələcək, nə vaxt görəcək və necə görəcək, əməllərini qiyamət günü görəcək və həmçisində o əməllər onun üçün onun qarşısında bir kitab kimi açılacaq, səhifələr kimi açılacaq. Və o səhifələrdə, o kitabda bütün işlədiyi əməlləri orada görəcək. Necə ki, Allah Subhanahu wa Taala buyurur ki, وَكُلَّ إِنْسَانٍ أَلْزَمْنَهُ طَائِرَهُ فِي عُنُقِهِ. Allah buyurur ki, biz hər bir insanın əməlini öz boynundan astıq. وَنُخْرِجْ لَهُ يَوْمَ الْقِيَامَةِ كِتَابًا يَلْقَاهُ مَنْشُورًا. Və qiyamət günü isə açıq vəziyyətdə kitab onun qarşısına qoyulacaq və biz bunu ona göstərəcək. Sonra isə həmən insana deyiləcək ki, kitabı qabağında açsana deyiləcək ki, اِقْرَى كِتَابَكَ كَفَى بِنَفْسِكَ الْيَوْمَ Həsibə, barəndə yazılanları oxu, kitabını oxu, bugün sən özünü hesaba çəkməyə kifayətsən. Sonrası o insan deyəcək ki, və yəqulun, deyəcək ki, Yə vəylətənə məli hədər kitəb, lə yuqadiru səğirətən və lə kəbirətən illə əhsahə. Həqiqətən də bu kitab nə bir kiçik, nə də bir böyük günahı bıraxmadan hamısını yazıb hesaba almışdır. وَجِدُوا مَا عَمِلُوا حَاضِرُ Onlar etdikləri əməlləri öz qabaqlarında görəcəklər. وَلَا يَظْلِمُ رَبُّكَ أَحَدًا Sənin Rəbbin heç kəsə zülmədən deyil və Allah heç kəsə haqsızlıq etməz. Sonra isə Allah buyuruyor, يَا أَيُّهَا الْإِنسَانِ Ey insan, yəni ey insan cinsi, ey insan tayfası, مَا غَرَّكَ بِرَبِّكَ الْكَرِيمِ Allah buyuruyor ki, səni öz səxavətli Rəbbinə qarşı qoyan nədir? Yəni, doğrudan da Allah Subhanahu wa Taala bu ayədə bizə çatdırır ki,
Yəni burada həm xitab Allah ələm, həm kafirlərə də aiddir, həmsinə müsəlmanlara da aiddir. Kafirlərə aiddir ona görə ki, siz niyə görə qiyaməti qəbul etmirsiniz? Niyə görə bunu təksib edirsiniz? Yəni axı niyə görə sən özün özünü aldadırsan? Niyə görə sən bununla Rəbbinə qarşı çıxırsan? Həmsinə müsəlman da, mömin də niyə görə özünü aldadıb günahlar edir, asiliklər edir və bununla öz nəfsini aldadır? Və həmsinin də bəzi insanlar da var ki, deməli onlar Allah qorusun, hətta Allaha belə inkar edirlər. Deməli, niyə görə bu insan Rəbbinə qarşı çıxır? Ona görə də, əziz qardaşlar, bəzi alimlər buyurur ki, niyə görə insan Rəbbinə qarşı çıxır? Ona görə ki, Allah möhlət verəndir, Allah həlimlidir, Allah yumuşaqdır. Lakin insana vacib odur ki, Allahın ona verdiyi bu möhlətə, Allahın bu rəhmətinə, mərhəmətinə aldanmasın. Aydındır. Çünki Allah zalıma möhlət verir, lakin onu yaxaladığıda isə şiddətli yaxalayır, birdən yaxalayır. Aydın, ona görə insan buna aldanmasın və bilsin ki, Allahın rəhməti, mərhəməti ilə yanaşı, həmsə onun qəzəbi və həmsə onun əzabı var. Sonra isə Allah buyurur ki, Allah subhanahu wa ta'ala buyurur ki, digər ayədə, əllədi xaləqəkə, hansı ki o səni yaratdı və fəsəvvəkə, fəədələk və sonra isə səni kamilləşdirdi və sənə gözəl bir surət verdi. Həqiqətən də Allah insanı gözəl bir formada yaradıb, bir əli obrisi əlindən uzun deyil, bir ayaq obrisi ayağından uzun deyil, bir barmaq obrisi barmağından uzun deyil. Yəni, əksərən insanların yaradılışı belədir. Təbii ki, nadirən ola bilər ki, hər hansı bir insanlar xəstə yaradılsın, amma ümumən insanların yaradılışı gözəldir. Əlləri eyni, yəni ölçüdə, ayaqları eyni ölçüdə, barmaqlar da eyni ölçüdə. Və həmsində heyvanlar deyilsə tam əksidir. Heyvanlar, Allah Subhanahu wa ta'ala insanın yəni qamətini düz yaradıb. Yəni heyvanlar kimi yaratmayıb. Yəni Allah Subhanahu wa ta'ala insanın başını ən yuxarıda yaradıb və sonra isə sinəsini və sonra isə ondan sonra ayaqlarını yaradıb. Amma heyvanda isə bunun nədir? Tam əksidir. Və sonra isə Allah buyurur ki, fi ayyi suratin ma sha'a rakkabak. Sonra isə Allah səni istədiyi formaya saldı. Kimisini qara, kimisini qırmızı, kimisini yəni çirkin, kimisini gözəl, kimisini hündürboy, kimisini alçaqboy yaratdı. Sonra isə Allah buyurur ki, kəllə bəl tükəzzibuna biddin. Xeyr, əksinə siz qiyaməti qəbul etmirsiniz, qiyaməti yalan hesab edirsiniz. Yəni bu barədə biz keçən dərslərdə danışmışıq. Qısa və müxtəsər olaraq deyək ki, qiyaməti qəbul etməyənlər deyirlər ki, yəni hər şey ancaq bu dünyadan ibarətdir. Yəni öldük, ondan sonra diriliş yoxdur və yaxud da çürümüşləri kim dirildə bilər? Aydındır. Yəni bu gün bizdən kimsə ölür, sabah isə başqa birisi dünyaya gəlir. Yəni ancaq buradan ibarətdir. Axirət həyatı yoxdur. Cənnət və cəhənnəm deyilən belə bir şey yoxdur. Belə bir deyim yoxdur. Və sonra isə Allah, deməli, bu insanlar həm Allah subhanahu wa ta'ala bu şey bəl kəllə, bəl tükəddibuna biddin. Xeyr, siz əksinə din günü, yəni qiyamət günü yalan hesab edirsiniz, onu qəbul etmirsiniz. Və həmçinin də ayənin başqa bir təfsir odur ki, həmçinin də onlar dinin elə özünü də qəbul etmirlər, dinin özünü də təksib edirlər, dinin özünü də boş bir şey olduğunu iddia edirlər. Deməli, ayə iki mənanı şamil edir. Həm onlar qiyaməti qəbul etmirlər, həmsinə dini qəbul etmirlər. Və təfsirdə də belə bir qayda var ki, əgər bir ayə özündə iki mənanı əhatə edirsə və bir məna o birisi mənaya zidd deyilsə, əks deyilsə, deməli, nədir? İki məna ikisi də qəbul olunur. Sonrası Allah buyurur ki, və inna əleykum ləhafizin. Sizin üzərinizdə gözətçi mələklər var. Kiramən kətibin, onlar hörmətli və həmsinin hər bir şeyi yazan mələklərdirlər. Və buna da dəlil, Allah buyurur ki, məyyəl fidhu min qavlin illə lədəyhi raqibun ətid. Onun dediyi elə bir söz yoxdur ki, onun üzərində hazır durmuş gözətçi olmasın. Yəni, o gözətçilər, yəni mələklər,
dediği her bir sözü, ettiği her bir hareketi ne de qeyd alırlar. Ve ya'lemune ma tef'alun, sizin ettiklerinizi bilirlər. Ya onlar gözlə görürlər bizim hərəkətlərimizi, yaxud da biz danışanda eşidirlər, aydındır. Həmçinin də Allah onlara insanların qəlb əməllərini bildirir. Necə ki, bu barədə dəlil hədisdə keçir ki, Peyğəmbər sallallahu əleyhi və səlləm, kim əgər bir yaxşılıq etmək istəyərsə, buna niyyəti olarsa, lakin bunu hər hansı bir səbəbə görə edə bilməsə, ona bir yaxşılıq yazar. Deməli, bu içərdə olan bir şeydir də, aydındır, qəlbdə olan bir şeydir. Və həmçində bir insan əgər pislik etmək istəyərsə, mən həmmən bir şeyə, yəni onun pislik etmək istəyərsə, lakin onu etməzsə, aydındır, Uca Allah Subhanahu və Peyğəmbər sallallahu əleyhi və səlləm ona kamil bir yaxşılıq yazar, bütöv bir yaxşılıq yazar. Sonra Allah danışır itaatkarlar barəsində, innəl əbrar ləfi naim, itaatkarlar deməli nemətlər içərisində olacaqlar. İtaatkarlar kimlərdir? O insanlar ki, xeyr əhlidir və həmçində şərdən uzaq olanlardır, bunlar itaatkarlar adlanır. Və Allah buyurur ki, onlar nimətlər içərisində olacaqlar, itaat edən qullar. Onlar həm qəlbən, həm mənəvi olaraq, həm də cismani olaraq nimət içərisində olacaqlar. Yəni, cismani olaraq onların nimət içərisində olması, yəni cənnətin bütün nimətlərindən dadacaqlar. Mənəvi nimət içərisində olmaqları isə nədir? Onlar üçün orada heç bir xəstəlik olmayacaq, daima sağlam, heç bir kədər, üzüntü, sıxıntı olmayacaq və onlar orada qozalmayacaqlar, daha həmişə cavan olacaqlar. Aydındır. Ona görə də, əziz qardaşlar, ümumiyyətlə, müminin halı həm bu dünyada, həm axirətdə, ikisində də mümin rahatdır. İkisində də gözəl həyat sürür. Çünki o mümin Allah'a iman gətirdiyinə görə, Allahın qəza və qədərinə iman gətirdiyinə görə, hər bir məsələlərdə qəlbi rahatdır. İstər o zəngin olsun, istər kasıb olsun, əgər mümindirsə, qəlbinə iman varsa, deməli, o insana dünyanın bütün nimətləri verilib. Çünki bu barədə sələflər buyurur ki, əgər deyir, padişahlar, padişahların övladları, vəzirlər, vəzirlərin övladları bilsəydilər ki, biz hansı bir nimətin içərisindəyik, o zaman onlar bizim üzərimizə qılınclar qaldırardılar ki, o neyməti bizim əlimizdən alsınlar. O neymət də iman neymətidir, qəlbdə olan Allah sevgisi, Peyğəmbər sevgisidir və həmçində Allaha olan itayətdir. Deməli, müminin həyatı bundan ibarətdir. Necə ki, Peyğəmbər sözün bir hədisində bu ki, doğrudan da mümin işi təəccüblüdür və bu ancaq mümində olur, ona xeyir üz verərsə şükür edər, bu onun üçün xeyirli olar. Ona pis bir şey üz verərsə, buna görə səbr edər, bunun üçün yenə də xeyirli olar. Deməli, müminin hər iki halda nədir? Onun üçün xeyirlidir. O, bu da ancaq mümində olur. Başqa insanlara sən bunu tapa bilməzsən. Nə qədər onlar, yəni, mal dövlət sahibləri olsadır, belə laşın o qəlbdə iman əgər zəif olsa, yaxud da iman heç olmasa, yəni o insan rahatlıq heç vaxt tapa bilməz. Sonra isə Allah buyurur ki, Sübhanahu wa ta'ala, deməli, deməli, itaətkarlar dedir ki, neymətlər içərisində olacaq, o innəl fücərə ləfi cəhim, amma günahkarlar, yəni kafirlər isə onlar, deməli, cəhənnəmdə olacaqlar. Sonra isə Allah subhanahu wa ta'ala bu ki, yəsləvnəhə yəvməddin, onlar oraya haqq hesab günü girəcəklər, aydındır. Sonra isə Allah subhanahu wa ta'ala buyurur ki, وَمə هُمْ عَنْهə بِغَائِبِن və onlar oradan, yəni, yayına bilməyəcəklər, yəni, oradan çıxa bilməyəcək. Hətta bunu istəsələr də belə çıxmaqları mümkün olmayacaq, aydındır. Çünki o cəhənnəm əbədi bir diyardır, əbədi bir yerdir, oradan qurtuluş da yoxdur. Sonra sözü Allah Subxanahu wa ta'ala buyurur ki, وَمَا اَدْرَاكَ مَا يُوْمِ الدِّينَ Sən nə biləsən ki, yəni, haqq hesab günü, qiyamət günü nədir? ثُمَّ مَا اَدْرَاكَ مَا يُوْمِ الدِّينَ Doğrudan da sən haradan biləsən ki, qiyamət gün nədir? Yəni, biz qayda olaraq keçən dərslər dedik ki, bu sual kəlmələrinin işlənməsində məqsəd, sual əvəzlərinin gəlməsində məqsəd odur ki, yəni, Uca Allah Subxanahu wa ta'ala bizim nəzərimizə çatdırır ki, həqiqətən o gün çox əzəmətli bir gündür. Yəni, sən də bilirsən ki, o gün necə bir gündür? Doğrudan çox əzəmətli, çox dəhşətli bir gündür.
Sonra sözü Allah Subhanahu wa Taala buyurur: "O gün yevme la temliku nefsun li nefsin şey'a ve'l emru yevme izin lillah." Allah Subhanahu wa Taala buyurur ki, o gün demeli heç kəsə fayda verə bilməz və həmçində o gün hökm yalnız Allahın olacaq. Deməli artıq o gün heç kəs Allahın izni olmadan heç kəsə bir xeyir verə bilməyəcək və heç kəsdən də bir zərəri, çətinliyi aradan qaldıra bilməyəcək. Əgər Allah izin verərsə, Allah istəyərsə, necə ki şəfaət hədisində keçdiyi kimi, yəni o dəhşətli bir gündə deməli insanlar o çətin bir durumda peyğəmbərlərin yanına gedəcəklər. Adəm peyğəmbərin, sonra Nuh, sonra İbrahim, sonra Musa, sonra İsa, sonda isə hamısı yəni heç kim yəni şəfaətçi etmək istəməyəcək. Hərəsi özünə aid bir məsələni xatırladacaq onlara və sonda isə peyğəmbər sallallahu əleyhi və səlləm yanına gələcəklər və Allah Rəsulu sallallahu əleyhi və səlləm Allahın izni ilə öz ümmətinə şəfaətçi olacaq və beləliklə onun ümməti o çətin durumdan xilas olacaq. Və İnfitar surəsi barəsində olan qısa və müxtəsər təfsir bundan ibarət idi. Allah bizi cənnət sakinlərindən eləsin. Biz Allah Subhanahu wa Taala bizə cənnət ateşinə toxundurmasın. Subhanakallahumma hamdika əşhadu an la ilaha illa ent, əstəğfiruka və etubu ilayk.